بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين. أما بعد، أيها qardaşlar, biz İslamın emmə nazil olma səbəblərinə diqqətlə qulaq assaq və yaxud da həyatımızda ibrət almaq üçün şəri naslara, kitab və sünnədə sabit olmuş dəlillərə nəzər yetirsək, görərik ki, İslam tamamilə hərisdir ki, ictimaiyyətdə həmişə əminəmanlıq olsun, sülh olsun. İctimaiyyət, yəni müsəlman toplumlarının arasında, bir dövlətin içində yaşayan müsəlmanlar, bir kəndin, bir rayonun, hətta bir məscidə toplanan bir cəmaat, aralarında daima sülh, aralarında daima qardaşlıq, aralarında daima sevgi, aralarında daima məhəbbət və daima özlərinə istədiyini başqalarına istəmək tətbiqatı və yaxud da məsələsi tətbiqat olunsun. İslam buna hərisdir. İslam fərdi bir din deyil. Yəni, hər kəs özünü buna, İslamda ənəniyyə deyirlər. Hər kəs özünü düşünsün, ancaq hər kəs özünün məsləhətini, mənfəətinin arxası ilə gəlsin. Və yaxud da İslamda elə bir qayda yoxdur ki, ümumi məsləhət xüsusi məsləhətə görə tərk olunsun. Hər zaman ümumi məsləhətə baxınır. Kimin yəni bir məsələ ortaya çıxdığı zaman bu ümmətin məsləhəti nədir, yoxsa fərdi bir adamın məsləhəti nədir, belə baxılır. Bu da təbii ki, onu sübut eləyir ki, İslam dini ictimai bir dindir. Yəni, millətin, cəmaatların mənfəətinə olan, xeyrinə olan, onların birliyinə səbəb olan, qüvvəsinə səbəb olan dindir bu. Ona görə şərii məsələlərdən biri də budur ki, qohum əqrabadan üz çevirmək, qohum əqraba ilə qohum əqraba əlaqələrini səbəbsiz yerə kəsmək, bunların hamısı böyük günahlardan sayılır. Yəni, bu, bəzi insanların düşündüyü kimi zevqə və kiminsə havasına uyğun olan məsələlərdən deyil. Şəriətdə məsələlər var ki, sən mükəlləfsən ki, onları yerinə yetirəsən, hətta xoşuna gəlməsə belə. Ola bilsin ki, dünyavi hər hansı bir məsələyə görə qohum əqrabalar arasında nəsə fitnə düşsün. Amma şərən bu şəxsi mənfəətlərə görə sən qohum əqraba əlaqələrini kəsə bilərsən mi? Kəsə bilməzsən. Şəriətlə səndən tələb olunan odur ki, qohum əqraba əlaqələrini möhkəm eləyəsən. Hikmət nədir qardaşlar bunda? Subhanallah, dinimiz hikmətlərlə doludur. Gəlin biraz qayıdaq tarixə. Bax, Rasulullah sallallahu aleyhi və səlləmin dövründə ilk İslamı təmsil eləyən, yəni peyğəmbər kim idi? Muhammed sallallahu aleyhi və səlləm. Muhammed sallallahu aleyhi və səlləm kimin qəbiləsindən idi? Qureyşin qəbiləsindən idi. Məkkədə adı sanı olan, hörməti, mərfəti olan ən önəmli qəbilələrdən biri idi. Abu Bakr radiyallahu başqa bir qəbilədən idi. Osman ibn Affan radiyallahu başqa bir qəbilədən idi. Bilal ibn Əbi Rabah Həbəşistandan idi. Suheyb hardan idi? Rumdan idi. Səlmən hardan idi? Farsdan idi. Elcədə başqa sahabələr, Peyğəmbərin ətrafında olan ilk İslam'a girənlər, Abdurrahman ibn Avf, Sa'd ibn Əbi Vaqqas və s. kimi. Hamısına baxsan, görərsən ki, müxtəlif qəbilələrdəndir. Qohum əqraba əlaqələrini möhkəmləndirməyin əsas səbəblərindən biri də odur ki, qardaşlar, sən onları dəvət eləyə biləsən. Baxın, hər sahabə başladı ilk öncə iman gətirəndən sonra öz ailəsində və öz qohum əqrabalarının arasında başlasın təbliğata. Beləliklə, İslam artdı. Çünki hər insan öz qəbiləsinin arasında hörməti, mərfəti daha çoxdur. Hər insan öz qəbiləsinin, öz qohum əqrabalarının xarakterini, mədəniyyətini və onlarla davranmaq üslubunu başqalarından daha yaxşı bilir. Əgər sən qohum əqraba əlaqələrini kəssən, dəvət elə bilməyəcəksən. Yəni, onların İslam'a girməməsinə səbəb ola bilərsən və yaxud da onların İslamdan uzaq olma ehtimalı olar əgər sən əlaqələri kəssən. Ona görə İslam xatirinə, Allahın xatirinə gərəksən, bu məsələyə fikir verəsən, hətta bu məsuliyyəti rahatlıqla belə tərk eləməyəsən.
Bəzən görürsən, qardaşlar, şeytan böyük rol oynayır ki, iki qardaşın arasını vursun, ata ilə oğlun arasını vursun, ər arvadın arasını vursun, əm oğulların, dayı oğulların, xala oğulların, mama oğulların aralarını vursun. Nə üçün? Hətta səndə olan xeyirdən onlar məhrum olsun deyə. Amma sən buna izin verməyəcəksən. Allah Taala baxın, Quran-ı Kərimdə Muhammed surasının 22-23-cü ayəsində nə buyurur? Əuzu billahi minəşşeytanirracim. Fəhəl əsəytum in təvəlləytum ən tufsidu fil ard və tuqatı'i ərhəməkum ulaikə alləzina la'anəhumullah fəasammahum və əmə əbsarahum. Muhammed surası 22-23-cü ayə. Əgər haqdan üz çevirsəniz, ayə diqqət yetirin. Görün, Allah Taala məsələyi məsələyə necə bağlayır, nə qədər hikmət var. Əgər haqdan, doğruluqdan üz çevirsəniz, ola bilsin ki, yer üzündə fitnə, fəsad törədəsiniz və qohumluq əlaqələrini kəsənsiniz. Əgər insan öz nəfsinə uysa, öz şəhvətinə, öz istəyinə uysa, öz anlayışına uysa, bu uymağı ilə haqqı tərk eləyə bilər. Öz nəfsini hakim, özünü hakim tutmaqla haqqdan uzaq qala bilər. Şəriətdən kənara çıxa bilər bu məsələdə. Və bununla da yer üzündə fitnə fəsad törədər və törətdiyi ən böyük fitnə fəsaddan biri də qohuma qraba əlaqələrini kəsər. Diqqət eləyin, baxın. İnsan haqqı tərk eləməsi fitnə fəsad törətməsinə səbəb olur. Elə bir insan yoxdur ki, yer üzündə haqqı tərk eləsin, o insan fitnə fəsad əhlinin olmasın. Baxırsan, haqqdan üz çevirdirsə, ya şirk qoşur, ya küfr eləyir, ya bidət eləyir, ya böyük günahlarla məşğuldur, ya zina eləyir, ya içkiçir, ya oğurluq eləyir, ya qeybətlə məşğuldur, ya nəmmamlıqla, ya fitnə fəsadla. Haqqdan üz çevirən insanın qabağında nur ola bilməz. O insandan, haqqdan üz çevirən insan mərhələlərinə, təbəqələrinə fikir verməyərək, nə qədər haqqdan uzaq olsa, o qədər yer üzündə fitnə fəsada daha yaxın olur. Haqqda nur var. Şəriətdə hidayət var. Dəlildə hidayət var, doğru yol var, qardaşlar. Peyğəmbər sallallahu aleyhi və səlləm Cübeyr ibn Mut'im radiyallahu anhunu rivayət etdiyi hədistə buyurur. Lə yədxulul cənnətə qati'u rahim. Cənnətə qohum əqrabə əlaqələrini kəsən girməyəcək. Hədis İmam Buxari və Müslim rivayət edib Səhih kitabında. Hədistə fikir verin, Rasulullah sallallahu aleyhi ve sellemin daimə hədisləri çox bəllidir, qardaşlar. Kiminsə fəlsəfəsinə və yaxud da gəliz şərhənə ehtiyac yoxdur. Tamamilə bəllidir. Rasulullah buyurur ki, cənnətə qohum əqrabə əlaqələrini kəsən girməyəcək. Burada önəmli bir məsələ var. Qohum əqrabə əlaqələrini kəsmək deyəndə bu ümumi şəkildədirmi, yoxsa bunun əsas məfhumu, anlayışı nədədir, bunu necə başa düşək? Əsas məqsəd odur ki, qardaşlar, şəri səbəb olmadan, dini səbəb olmadan sən qohum əqraba ilə əlaqəni kəsirsən. Nə zaman qohum əqraba ilə əlaqəni kəsmək haramdır? O zaman ki, kəsməyində sənin mənfəət yoxdur. Və yaxud da qohum əqraba ilə əlaqəni kəsmək şəxsi mənfəətinə görədir, arxasında dünya dayanıb. Din məsləhəti yoxdur. Məsələ, sən tutaq ki, əmi oğlunun yanına gedirsən, bir günsü gördün ki, əmi oğlu neynədi? Səni toya çağırmadı. Ya evində qonaqlıq verdi, səni çağırmadı. Sən də bunu şişirdirsən, əmi oğlu ilə başlayırsan əlaqələri kəsməyə ki, sən mən o bir qarın yeməyə niyə çağırmadın? Haramdır belə şəkildə qohum əqraba əlaqələrini kəsmək. Sən nə vaxt tərk elə bilərsən, məsələn, əmi oğlu səni küfrə dəvət eləyir, yəni səni şirkə dəvət eləyir və onun səbəbi ilə səndə də elm yoxdur, müqavimət göstərə bilmirsən, İslamdan çıxmağından qorxursan, belə zamanda onu tərk elə bilərsən. Çünki burada ümumi və daha önəmli şərhi məsləhət var. Şəxsi mənfəətə görə, qeyri-şəri mənfəətə görə, dünya mənfəətinə görə qohum əqrabalardan üz çevirmək, qardaşlar, böyük günahlardandır. Və həmçinin buna daxildir müsəlmanın müsəlmandan
hicr eləməsi, üz çevirməsi 3 gündən artıq şəri səbəb olmadı. Bu da böyük günahdandır. Elm əhli, əhl-i sünnə vəl cəmaənin imamları icma edib ki, müsəlman müsəlmandan şəri səbəb olmadan 3 gündən artıq üz çevirərsə, danışdırmazsa, bu insan böyük günahlardan birini eləmiş olur. Hansı ki, cəhənnəmə girmək haqq eləmiş olur. İxtilaf yoxdur bunda elm əhlinin arasında. İcmadır bu məsələ. İmam Buxari və Müslim, bunun dəlili nədir? İmam Buxari və Müslim hədis rəvayət eləyib Əbi Əyyub Əl-Ənsari radiyallahu anhudan. İmam Buxari və Müslim hədis rəvayət eləyib Əbu Əyyub Əl-Ənsari radiyallahu anhudan deyir, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur. لا يحل لمسلم أن يهجر أخاه فوق ثلاث ليال يلتقيان فيعرض هذا ويعرض هذا وخيرهما الذي يبدأ بالسلام Peygamber sallallahu aleyhi ve sellem buyurur Bir müsəlmana halal olmaz ki qardaşından 3 gecədən artıq üz çevirsin Və bu qarşılaşırlar, bu bundan üz çevirir, o ondan üz çevirir. Bu buna salam vermək istəmir, o ona salam vermək istəmir. Bu bundan söhbət eləmək istəmir, o ondan söhbət eləmək istəmir. Şəri səbəb yoxdur. Nədir söhbət? Pul. Nədir söhbət? Xatır. Nədir söhbət? Vəzifə. Nədir söhbət? Şöhrət. Nədir söhbət? Adsan. Din nəzərdə tutulmur. Amma adətən bəzi insanlar bildikdən sonra ki, belə şeylərə görə olmaz, Bir bəhanə axtarır ki, bunu dinlə bəzətsin ki, güya bu dinə görədir. Belələrini çox görmüşük. Xəyal deyil bunlar. Ya eyyuhəlləzine əmənu, lə təlbisul haqqa bil batili və təktumul haqqa və əntum tə'ləmun. Ey iman gətirənlər, siz batili haqla örtməyin və bildiyiniz halda haqqı gizlətməyin. Ona görə qardaşlar, Acı da olsa haqq deyilməlidir, haqq bəyin olmalıdır, hətta sərf eləməsə belə. Səudi Ərəbistanda dövlət qurulduğu gündən bu yana belə bir rəsmi bir təşkilat qurub, adını qoyub Heyətül Əmr bil Maruf və Nəhi anil Munkar. Yəni, bunlar dövlətin polisi sayılır, rəsmi, işləri mühimməsi nədir? İnsanları yaxşılığa əmr etmək, pislikdən çəkindirmək. Harada zahir münkər gördülərsə, onu rəsmi şəkildə gedib aradan qaldırmaq salahiyyəti onlara dövlət veribdir. Bu insanlar ancaq cəmiyyətin islahı üçün çalışırlar ki, hətta insanlar fucurluqla, fasikliklə məşğul olmasınlar. Cəmiyyəti münkərlərdən təmizləmək istəyirlər. Bu uzun illərdir ki, Hakimlər tərəfindən dəstəklənir bu adamlar və dövlətdə əminəmanlığın və fəsadın qalıxması üçün. Zaman getdikcə görürsünüz, qardaşlar, yer üzündə fitnə fəsada artır. Fasiklik artır. Küfür, şirk bəzi yerlərdə çoxalmaqdadır və s. İndiki bu dövrdə bir iki ildir ki, başlayıblar bəzi Səudi Ərəbistanda olan fasiklər, Sosial şəbəkələrdə iştirak etməyə və yaxud da medialarda iştirak eləməyə ki, bunlar insanların özəl həyatlarına müdaxilə eləyirlər. Bu cür təşkilatı ləğv eləmək lazımdır. Bəzi alimlərimiz, bəzi elm əhli çıxıb bilirsiniz nə deyir? Deyil, ona bilirsiniz, onlar niyə etiraz eləyirlər bu şəbəkəyə? Bu təşkilata niyə etiraz eləyirlər? Çünki onlar şəhvətlərinə ibadət eləmək istəyirlər, bunlar da onlara mani olur. Bunlar istəyirlər ki, şəriət olmasın, öz nəfsləri istəyən şeyləri eləsinlər. Onlar deyirlər ki, xeyr, siz bunu elə bilməzsiniz. Ona görə bunlar da biz şəriət istəmirik deyə bilmirlər. Bu batili başqa bir haqla bəzədən kimi deyirlər ki, bu insan hürriyyətinə müdaxilə eləyirlər və onlardan meydana gələn hər xırda işi böyütürlər. Ki, hətta bu insanların heybəti insanların gözündən düşsün. Məsələ, belə bir bəzi medialarda bunu gözdən salmaq üçün hərəkətlər eləyirlər. Məsələ, bunlar hər cür, bunlarda da inkişaf etmiş texnologiya var. Bazarlarda,
insanların çox olan yerlərində rəqabət eləyirlər. Bəzən görürlər ki, bir naməhrəmlə, bir qızla, bir oğlan telefonlaşırlar və yaxud da görüşürlər haradasa. Və bunlar sübut olunduqdan sonra dəlillə ki, onlarda izlənməkdən sonra dinləyirlər və s. kimi ki, bunlar artıq filan yerdə haram görüşürlər, haram xəlvətdə qalırlar, bunlar gedirlər dərhal onun qarşısını alırlar. Yəni, bu cür haram görüşməyə izin vermirlər. Bəzən görürsən ki, belə hallarda o fasiqliyə, günaha yol verən qadın görürsən ki, qaçmağa çalışır, hətta ələ keçməsin deyə, çünki orada elə günah əsnasında tutulduqda onlar götürülürlər, aparırlar, təhqiqat edilən nəsiyyət olunurlar, tövsiyə olunurlar və onları insanların gözünü qabağını demirlər, biz filan tutmuşuq. Örtürlər yəni, amma nəsiyyət edirlər. Bəziləri üzə çıxmasın deyə etdikləri münkərlər gizlətsinlər deyə qaçmağa təşəbbüs edirlər. Amma qaça bilmirlər. Deməli, bu əsnada bunları tutduğu zaman nə edirlər? Kimlərsə bunu müşahidə olur, başlayırlar kamera ilə çəkməyə ki, məsələ, əslində bunu tutanlar qadındır. Heç vaxt kişi gedib qadını tutmur. Yəni, o, bu təşkilatda qadın qismi var, bu təşkilatda kişi qismi var. Bunu belə qələmə verirlər ki, bəzi medialarda güya bu təşkilatdan üzvlər gediblər, kiminsə qadını zorla tutublar, maşını basırlar, aparırlar, belə elirlər. Və aylarla bu söhbətləri televiziyada müzakirə edirlər ki, güya bu təşkilat kimlərinsə hüququna, hürriyyətinə müdaxilə edirlər və kimlərinsə gedirlər, haqsız yerə zövcələrini tuturlar. Baxın, haq necə, batil necə haq libası ilə örtülməyə çalışırlar. Ona görə qardaşlar, həmişə münkər sahibi etiraz eləyir, əgər imanı zəifdirsə, sən onu münkərdən çəkindirmək istədiyin zaman. Bu bir misal idi. Hər hansı bir münkər sahibi istəmir ki, sən onu düşdüyü münkərinə inkar eləyəsən, etiraz eləyir. Ona görə Rasulullah s.a.v. buyurur ki, قُلِ الْحَقَّ وَاِنْ كَانَ مُرَّمْ Sən haqqı deyinən, hətta acı olsa belə, Allah Teala Qur'an-ı Kerimdə həmçinin buyurur ki, sən ədalətlə hökum ver, hətta məsələnin içində qohum əqrəbən olsa belə. Ona görə, bugünkü gündə 3 gündən artıq hicr olunmaq məsələsi əksər yerdə müsəlmanların arasında dünyavi şeyə görədir. Pula görədir, paraya görədir. Sadəcə bu şeyi elə fırlatmağa çalışırlar ki, güya şəri məsləhətə görədir. Bu, hər yerdə yayılmış xəstəlikdir, qardaşlar. Halbuki, bu şeylə özümüzü aldatmamız düzgün deyil. Bəlil, insanu alə nəfsihi basirə və ləv əlqə məadira. İnsan özünü yaxşı tanıyır. Hətta özünü təmizə çıxartmaq üçün bəzi dəlillər, bəhanələr gətirsə belə. İslam din ictimaiyyət dinidir. Çünki adətən nə olur? Bir adam bir adamdan üz çevrəndən sonra baxırsan ki, hər əsi özünə qrupa toplayır. Bir-birinin əleyhinə cəmatın arasında çaxınaşma salır. Görürsünüz sahələrdə nələr olur. Filanla filan görürsən ki, araları yoxdur. Bu, onu gözdən salmağa çalışır. O, bunu gözdən salmağa çalışır. Onun da tərəfdarları var, bunun da tərəfdarları var. Müsəlmanların arasında qaynaşma əmələ gəlir. Toplumda nifrət oyanır insanların arasında. O topluma yeni bir müsəlmanlar qatılmaq istəmir. Və onların arasında nifrəti görən deyirkən salamatı hamısından uzaq durmaqdır. Burada kim zərəl çəkir? İslam zərəl çəkir. Din ileri getmir. Kimsə onların yaşadığı İslamı bəyənmir. Çünki İslam məfhumu başqadır. Ona görə qardaşlar, fikir verin sünnədə gələn dəlillərə. Rasulullah s.ə.v. buyurur, bir müsəlmana halal olmaz qardaşından 3 gündən artıq küslü dursun. 3 gecədən artıq ondan üz çevirsin. Görüşürlər, bu bundan üz çevirir, ondan üz çevirir. Rasulullah buyurur ki, onların ən xeyirlisi, o küslü olanların salamı ilk öncə verənidir. Bu xeyirli dərkən Peyğəmbər s.ə.v. demir ki, onların ən qəşəngi, ən yaxşı oğlanı və yaxud da ən güclüsü, ən şərəflisi xeyir. Ən xeyirlisi, xeyir dedikdə nəzərdə tutulan nədir? Ahirətdə. Allah qatında, yəni sənin Allah qatında filan xeyirlidir vəsfin olmasını istəyirsənsə, sünnədə Allah hansı əməl xeyrə bağlayıbsa, onu etkinə.
Rasulullah s.ə.v. soruşurlar ki, ya Rasulullah, hansı əməl əfzəl əməldir? Peyğəmbər s.ə.v. nə deyir? Vaxtında qılınan namaz. Sən əgər əfzəl əməl etmək istəyirsənsə və sən Allah qatında fəzilətlilərdən olmaq istəyirsənsə, namazı vaxtında qılmağa həris olacaqsan. Əgər sən xeyirli insan olmaq istəyirsənsə Allah qatında, harada xeyriyyə söz gəlibsə şəriətdə onu tətbiq eləyəcəksən. Həmçinin Əbu Davud rəhməhullah Sünən kitabında rivayət eləyib hədisi Əbu Xiraş Əs-Süləmi radiyallahu anhudan deyir, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, Mən həcərə əxahu sənətən fəhüvə kəsəfki dəmihi. Subhanallah ilazim. İnsanın tükü biz-biz olur, qardaşlar. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, kim müsəlman qardaşından bir il hicr eləyərsə, üzü üz çevirərsə, onun qanını axıtmış kimidir. Onu öldürmüş kimisən sən? Hədisi İmam Albani rəhməhullah səhihləşdirir. İslam din istəmir, müsəlman cəmiyyətinin arasında nifrət oyansın. Bu, bundan üz çevirsin, ondan üz çevirsin. Biz bunları görmüşük ki, çox yerlərdə, istər Qafqaz olsun, istər qeyri-Qafqaz olsun, Qafqazdakı olayların çoxsunu müşahidə olmuşuq. Amma Avropada olan, Amerikada olan, Afrikada olan və yaxud da Asiya bölgələrinin çoxunda olan, müsəlmanların arasında olan şeylərin əksəriyyətini eşitmişik. Nədir? Görürsən ki, mehribandılar, müsəlmandılar. Sevirlər bir-birini. Amma pul söhbəti olandan sonra dünyaya görə düşmən olurlar. Üz çevirməyə başlayırlar bir-birlərindən. Bugün qardaş idilər, sabah ortaya bir iş girdi, düşmən olurlar. Pula görə, maaşa görə, aylığa görə. Biri varlanır, o birisi kasıblanır, başlayırlar ortalarında üz çevirməyə. Bunlar nədən ilər gəlir? Dünyanı sevib, ahirəti unutmaqdan ilər gəlir. Cahillikdən ilər gəlir. Təqvasızlıqdan ilər gəlir. Ahirət günü Allahın qabağında hesab verə bilməmək, yəni hesabdan qorxmamaqdan ilər gəlir. Qəza və qədərə olan imanın nöqsanından ilər gəlir. Peyğəmbər sallallahu aleyhi və səlləm, baxın, buyurur ki, Mən sizin məndən sonra Allaha ortaq qoşmağınızdan qorxmuram. Çünki sahabaların hamısının tövhiddə mükəmməl idi. Onlardan tövhid, onlardan şirk, onlardan küfür, onlardan bidət, böyük günahların meydana gəlməsi ağla sığmaz bir şey idi. İsrarlı olmaq bu şeylərdə. Lakin Peyğəmbər s.ə.v. deyir ki, ən çox sizə qorxduğum bilirsiniz nədir? Keçmiş ümmətlər dünyanı əldə etmək üçün həris oldular, Ona görə aralarında fitnə fəsad çox qaldı. Allah onları həlak etdi. Mən də sizə qorxduğum şey odur ki, siz də onlar kimi bu dünyanı əldə etmək üçün yarışasınız və Allah onları həlak eləyən kimi sizləri də həlak eləyir. Dünyadan qorxurdu Peyğəmbər s.ə.v. bizə. Dünyanın qabağında hər adam səbr eləyə bilmir, qardaşlar. Kimi imanını itirir, kimi dinini itirir, kimi əxlaqını itirir, kimi elmini itirir, kimi ibadətini itirir və s. kimi. Ona görə bundan qorxub Peyğəmbər sallallahu əleyhi və səlləm ümmətinə Peyğəmbər sallallahu əleyhi və səlləm imtina edib bu dünyadan. Allah təala deyəndə ki, ya Muhammed, əgər sənin qəlbin kasıblıqdan sıxılırsa, sənin üçün mən Uhud dağını qızıl eləyərəm və sən və sənin ümmətin ondan istədiyiniz kimi xərcləyərsiniz. Rasulullah sallallahu əleyhi və səlləm deyir ki, ya Rabbi, səndən bir gün tox olmamı, bir gün ac olmağımı istəyirəm. Tox olan günü sənə şükür eləyim, ac olan kimi isə, ac olan günü isə səbr eləyim. Ondan sonra gələn xəlifələrin həyatı da bu cür idi, qardaşlar. Bu cür idi. Ona görə müsəlman elm əhli deyil ki, müsəlman varlı ola bilərmi, bilməzmi? Deyirlər, müsəlman varlı ola bilər, əgər dünya əlində olacaqsa. Ürəyində deyil. Əgər səni pul güldürürsə sadəcə, Mal güldürürsə sadəcə, dünya güldürürsə sadəcə, sənin onda demək qəlbindədir bu dünya. Nə olursa olsun, umumi öncə özümə, sonra sizə və sonra məni eşidən yer üzündə olan, dilimi anlayan bütün müsəlmanlara, mənim tövsiyəm odur ki, birliklərini qorumağa çalışsınlar. Çünki qüvvənin məstəri Allahın tövfiqi ilə birlikdədir. Bərabərlikdədir, müsəlmanların arasında olan sevgidədir.
sahabələri nə gücləndirdisə, nə onları möhkəm etdisə, onlardan sonra gələnləri də həmən şey möhkəm edə bilər. Başqa şeylə güclənə bilməzlər. Müsəlmanların sayı azdır, qardaşlar, yer üzündə. Gəlin belə biraz, yəni belə açıq düşünək. Aktual olsun məsələ. Müsəlmanların sayı azdır. Nə qədər müsəlmanlar var? Milyard müsəlmanları, milyard. Allah vakı var. Dünyanın elə bir şəhərini eşitmirsən, elə bir kəndini eşitmirsən, elə bir ölkəsini eşitmirsən ki, minlərlə orada müsəlmanlar yaşamasınlar. Amma nəyə görə bugün qüvvə yoxdur? Nəyə görə bugün güc yoxdur? Nəyə görə bugün müsəlman öz həviyyəsini, öz kimliyini yetəri şəkildə üzə çıxarda bilmir? Çünki müsəlmanlarda hübbü dünya və kərahiyyətül məut var. Dünya sevgisi və ölümdən nifrət etmək var. Belə olduğu zaman Peyğəmbər s.ə.v. demişdi ki, siz suyun üzərində axan köpük kim olacaqsınız? Qiymətiniz, dəyəriniz olmayacaq. Hətta özünüzü belə idarə edə bilməyəcəksiniz. Aynən köpük kimi. Köpük suyun üzərində gedir. Su axarkən aşağı, köpük yuxarı gedə bilir. Su o tərəfə gedir, o tərəfə gedir. Çünki özünü idarə edə bilmir. Kimsə köpüyü qeyb almaq üçün növbə tutur, gedir, pul verir. Qiyməti yoxdur onun. Köpük kimin eni lazımdır? Kirdir. Bütün milyonların, milyardların qabağında bugün Suriya əhli gecə və gündüz qətl olunur. Baxmayaraq qadınlar, baxmayaraq kişilər, baxmayaraq uşaqlar, kim olursa olsun insan olaraq hamısı qətl olunur, qanına qaltan olur millət. Partlayan bombaları atırlar insanların yaşadığı binalara, uşaq, qoca, cavan, hamısı ölür altında qalır. Hətta alətləri yoxdur, belə onları çıxartsınlar, dəfn eləsinlər. İslam aləminin gözünün qabağında deyil bunlar. Heybət yoxdur. Güc yoxdur. Fərdi şəkildə onları bu sıxıntıdan çıxartmaq artıq çətin bir vəziyyətə gəlib. Bunlar dövlətlər həll eləməlidir. Sahib çıxmalıdırlar müsəlmanlara. Niyə çıxılmır? Çünki güc yoxdur. Qüvvə yoxdur. Çünki parça-parçadırlar öz səhflərinin arasında birlik yoxdur. Həmçinin bütün toplumlara da aiddir bu. Harada parçalanma, harada ixtilaf var, harada kürsü var, harada başçılığa can atmaq var, harada insanlar şöhrətin dünyanın arxasındadırlar, onlar heç zaman birləşə bilməyəcək. Və bunun səmərəsi də olacaq, zəif olacaqlar, dəyərləri heybət olmayacaq. Ona görə şəriət, fəlsəfə öz mənfəətinə görə yaşanmır. Şəriət Allahın və Rasulunun istədiyi kimi yaşanır. Və bu öyütlər, bu nəsihətlər bizlər üçün bir hekayə olmamalıdır. Bir hekayə, bir əfsanə olmamalıdır, qardaşlar. Bunlar bizlər üçün bir din olmalıdır. Həyat tərzimiz olmalıdır. Allah Taala-dan istəyirəm ki, bizləri islah eləsin. Qəlbimizə iman, təqva doldursun. Allah Taala-dan dilərəm ki, bizləri izzətli müsəlmanlardan etsin. Və izzətə səbəb olan bütün vəsilələrdən tutmağımız üçün Allah bizə kömək eləsin. Və bizləri bu dünyada müsəlman kimi yaşatsın. Huzuruna mümin olaraq köçmək nəsib eləsin. O sallallahu sallam, mübarik alə nəbinə Muhammed və alə əlihi və sahbihi əcməin. İxlasla.com saytı tərəfindən təqdim olundu.